Müdafiə xətti verilişinin bu dəfəki qonaqlarından biri D18 hərəkatının rəhbəri Əhməd Məmmədli olub. O, Yeni Azərbaycan Partiyasının mərkəzi qərərgahının qarşısında bir qrup gənclə birgə siyasi və vicdan məhbuslarının azadlıq tələbi ilə keçirilən aksiya zamanı polis tərəfindən saxlanılaraq müxtəlif təzyiq və zorakılıqlara məruz qalıb. Fəal əlavə edir ki, onlar bölməyə aparılıb. Daha sonra onları qəbul edən rəis şəxsən fiziki təzyiq göstərib. Fəallara olunan işgəncə zamanı onların üst geyimlərinin çıxarılması tələb olunub. Bunu etməyəcəkləri təqdirdə isə alçaldıcı ifadələr işlədərək onları yarı çılpaq halda video görüntüyü alacaqlarını və növbəti dəfə aksiyaya çıxdıqda paylaşaraq insanlar arasında nüfuzdan salacaqlarını qeyd ediblər. Ümumilikdə isə Əhməd Məmmədli onları yarı çılpaq halda döydüklərini vurğulayıb. Ətraflı video sujeti izləyək. Və biz saxlanıldıqdan sonra bölməyə aparıldıq və bölməyə aparıldıqdan sonra biz əvvəlcə özünü rəis kimi təqdim edən bir şəxsin otağına salındıq. Və onlar qərar gözləyirdilər ki, yuxarılar nə qərar verməlidir və biz də ona görə hərəkət eləməliyik. İlk növbədə zorakılıq edilərkən heç birimizə siyasi mənsubiyyətimiz, ümumiyyətlə mənsubiyyətimiz olub-olmamasına fərq qoymadan hamımıza eyni şiddət göstərilmişdir. Və hamımız tək-tək əvvəlcə izahat alınmaq üçün bir otağa dəvət olunurduq. Yəni bu dəvət dediyim dırnaq içindədir. Dəvət deyilən şey, yəni səni yumruqla, şillə ilə, qolundan zorla hansı otağa aparmaq deyil. Və həmin otağa aparıldıqdan sonra bizdən şəxsi məlumatlarımız tələb olunurdu. Və şəxsi məlumatlarımızdan əlavə, ailəmizin məlumatları, qohumlarımızın məlumatları, hətta çox təəssüf hissi ilə demək istəyirəm ki, bir dostumuzun bacısının nömrəsinə qədər demişlər ki, əgər sən davam eləsən, biz onu da zəng edib narahat edirik. Yəni, Azərbaycan polisi bu həddə çatıb. Və biz oradan çıxarıldıqdan sonra əməliyyatçıların otağına salındıq. Və bir-bir hamımızı əməliyyatçıların otağında bizi qarşılayan, otağında qəbul edən rəis özü şəxsən zorakılıq göstərirdi. Və bir əməliyyatçı, əməliyyatçının adını mən xatırlayıram, səhv eləmirəm ki, Şükür adında əməliyyatçı. 39 sayılı Səbali polis bölməsi. Və o əməliyyatçı ilə əməliyyatçı rəisi ilk növbədə bütün hamısı lentə alınırdı və ardıcıl insan şərəf və ləyaqətin alçaldacaq ifadələrdən istifadə edilir. Və digər aksiyalarda bu baş vermirdi, amma böyük ehtimalın uzun illərdən sonra bu Azərbaycanda baş verir. Mən bunu nə olursa olsun səsləndirməliyəm ki, həm ictimaiyyətin bu məsələdən xəbəri olsun, həm də siz bir hüquq müdafiə təşkilatı olaraq bu məsələni diqqətə saxlayasınız. Bizi yarı çılpaq halda döyürdülər. Hətta bizdən üst geyimimizi soyunmağınızı tələb elədilər ki, siz soyunmasanız biz zorla sizin əynivizdəki paltarı çıxaracaq və sizə zorakılıq həyata keçirəcəyik. Hətta mənim özümə qarşı ilk növbədə buna müqavimət göstərəndə mənim özüm buna görə döydülər. Hətta boynumda xəsarət izləri var. Bugün bundan bağlı Səbail rayon prokurorluğuna da müraciət eləmişəm ki, mənə tibbi ekspertizlə ilə bağlı göndəriş verdilər. Və eyni zamanda mənim bu nahiyəmdə də izlər var, yaralar var. Hətta mən buna görə axsayıram. Yəni bir neçə gündür və bu hal məndən getmir. Böyük ehtimalın əzələ ağrısıdır. Və mən buna görə əvvəl kimi rahat hərəkət edə bilmirəm. Və bizə tələb elədilər ki, siz üst geyimizi soyunmasaq, biz o əlinizdəki paltarı çıxaracaq və bunların hamısı lentə alınacaq. Əgər gələcəkdə siz yenə aksiyalarda iştirak eləməyə davam eləsin və bu tip aksiyalarda pionir olmağa çalışsaq, biz bu görüntüləri yayacaq və yaxınlarımıza qədər göndərəcəyik, bu tip bizi təhdid edir. Və ilk növbədə həmin bizi otağında qarşılayan əməliyyatı ilk zərbələri o indirir. İlk növbədə şillə atırdı, təpik atırdı, hətta mən təkcə otağın içində yox, otağa salarkən və otağdan çıxararkən. Hətta mənim bu dəzələm onların təpikləri nəticəsində zədələndi. Və deyirdilər ki, əvvəl soruşanda ki, bəs bunu niyə edirlər? Soruşurlar ki, bəs sizi hərbi komissiyada heç paltarınızı çıxartmamışsınız, ya çıxaracaqsınız, ya biz çıxaracaq və bunun hamısında kamera çəkəcək. Və bizdən öz dostlarımıza qarşı təkzib edici ifadələr işlətməyimizi istəyirlər. Bir dostluğumuza demişdilər ki, sən qəbul eləməlisən ki, sən cinsi azlıq nümayəndəsisən və sırf bu məqsədə görə toplaşmalısın və deməlisən ki, digər dostlar da cinsi azlıq nümayəndəsidir. Mütləq bunu deməyimizi istəyirlər.